Salam əziz izləyicilər. Bugün sizinlə çox ləzzətli və hazırlanması asan badımcan kotleti reseptini bölüşürəm. Əminəm ki, bu ləzzətdən doya bilməyəcəksiniz. Kotletin daha ləzzətli alınması üçün əvvəlcə həyətimizdəki tərəvəz bağından təptəzə badımcanlarımızı yığırıq. Kotletə əlavə etmək üçün əlavə tərəvəzlərdən biber və pomidordur. Bunları da yığırıq. Yığdığım bütün tərəvəzləri bol suda təmiz yuyuram. Yuduqdan sonra isə badımcanları göstərdiyim formada soyuram. Soyduğum badımcanları sürtkəcin iri gözündən keçirirəm. Badımcanın acısının çıxması üçün bir xörək qaşığı duz əlavə edib üzünə çıxana qədər suya qoyuruq. 15 dəqiqə gözlədirik. Badımcanın acısı çıxana qədər keçirik o biri tərəvəzlərə. Əlavə tərəvəzlərdən bizə biber, soğan və kartof lazımdır. Bunları da sürtkəcin xırda gözündən keçirirəm. Əlavə edəcəyimiz pomidorların da içini ovub suyunu çıxardırıq. Pomidorları da xırda-xırda doğrayırıq. Bir diş sarımsağı da sürtkəcin xırda gözündən keçiririk. Acısını çıxartmağa qoyduğumuz badımcanlar artıq hazırdır. Bunları yaxşıca sıxıb başqa qaba əlavə edirik. Gördüyünüz kimi artıq hamısını möhkəm sıxdım, hər birinin suyu çıxdı. Xırda-xırda doğranılmış pomidor və sarımsaqları da qarışımın üzərinə əlavə edirəm. Burada isə soğan, biber və kartofdur. Bunların da artıq suyu çıxıb, bunları da əlimizlə yaxşıca sıxıb qarışıma əlavə edirik. İndi isə keçirik ədviyyatlara. Duz, istiot, bir xörək qaşığı un və yumurta. Bunların hər birini yaxşıca qarışdırırıq. Belə bir qarışım alındı, artıq kotletin içliyi hazırdır. Gördüyünüz kimi hər birini kotlet formasında edirik. Əvvəlcədən qızdırılmış tavaya yağ əlavə edib, yağla birlikdə yenə qızdırırıq. Kotletləri də əlavə edib, başlayırıq yaxşıca qızartmağa. Hər iki yüzünü yandırmadan yaxşıca qızardırıq. Və kotlet hazırdır. Bugün sizə heç bir ət məhsulu istifadə etmədən inanılmaz dərəcədə ət dadı verən möhtəşəm badımcan kotleti reseptini göstərdim. Həm sağlam, həm də çox dadlıdır. Bu resepti yoxlayanlar əminəm ki, təkrar hazırlayacaqlar. Videonu bəyənməyi, kanalıma abunə olmağı unutmayın. Növbəti reseptlərdə görüşənə qədər.